Bonjour tout le monde. Herkese salamlayıram. J'espère que vous allez bien. Ümid edirəm ki, yaxşısınız. Je suis très content de vous retrouver à ma chaîne YouTube. Sizi YouTube kanalımda görməyə çox şadam. Si vous n'êtes pas abonné à ma chaîne, vous pouvez le faire maintenant. Əgər kanala abunə deyilsinizsə, onu indi eləyə bilərsiniz. Abonnez-vous à ma chaîne, kanala abunə olun et suivez mes vidéos və videolarımı izləyin. Aujourd'hui, je voudrais vous expliquer une nouvelle règle, une nouvelle leçon qui s'appelle les pronoms relatifs. Bugün sizə yeni bir dərs izah eləmək istəyirəm. Yəni, bu dərs adlanır pronom relatif. Yəni, nisbət əvəzlikləri. Nisbət əvəzlikləri iki formada olurlar. Onlar sadə və mürəkkəb olurlar. Les pronoms relatifs sont simples et composés. Nisbət əvəzlikləri deməli, təyin budaq cümləsini yaradan əvəzliklərdir. Onlar dilimizə an, ən şəkilçiləri olaraq təyin budaq cümləsində tərcümə olunurlar. Nisbət əvəzliklərini düzgün tapmağın, seçməyin üsulu nöqtədən əvvəldə gələn cümlə üzvünə sual verməkdədir. İlk olaraq, je voudrais commencer du pronom qui. Ki əvəzi ilə başlamaq istəyirəm. Mövzu uzun olduğundan iki hissədə yerləşdirəcəm. Le pronom qui əvəzliyi. Ki plus verb, yəni fe yazmışam. Yəni, %90 nöqtədən sonra əgər fe gələrsə, nöqtənin yerinə ki nisbət əvəzliyi qoyulur. Ce sont les questions du pronom qui. Bunlar ki əvəzliyinin suallarıdır. Hansı ki, hansılar ki. Maintenant, voyons les exemples. İndi nümunələrə baxaq. L'enfant, uşaq, dort et ma sœur cadette. Yatır, mənim balaca bacımdır. İndi nöqtənin əvvəlindəki cümlə üzvünə sual veririk. L'enfant, uşaq, hansı ki yatır, hansı ki sualına cavab verdiyinə görə nöqtənin əvvəldəki cümlə üzvü, deməli nöqtənin yerinə ki qoyuruq. Ki, dort, hansı ki yatır, ma sœur cadette, balaca bacımdır. Həm də nöqtədən sonra görürsünüz, feil var. Deməli, nöqtənin yerində ki olacaq. Les garçons, oğlanlar, hansılar ki joue à la balle, top oynayırlar. Nöqtənin əvvəlindəki cümlə üzvünə sual veririk. Oğlanlar, hansılar ki, setəcək ki, joue à la balle, top oynayırlar. Son mes amis, dostlarımdır. La bonne traduction, ça sera comme ça. Düzgün tərcümə belə olacaq. Top oynayan oğlanlar mənim dostlarımdır. L'autre exemple. Voilà l'homme, budur, yox, odur adam, sizi gözləyir longtemps, uzun müddət. Vous attend longtemps. Nöqtədən sonra görürsünüzmü? Burada artıq pronom komplement direkt, vasitəsiz əvəzlik var. Əgər üst nöqtədən sonra pronom komplement d'objet direkt, yəni vasitəsiz əvəzlik varsa, nöqtənin yerində yenə olmalıdır ki. Əgər burada şəxs əvəzliyi olmuş olsaydı, vudan sonra gələn feilin axı ez ilə bitməlidir. Ez ilə bitmədiyinə görə, deməli bu vasitəsiz əvəzlikdir. Vasitəsiz əvəzliyinin qabağına ki qoyuruq. Mən asan olsun deyənə ilk öncə cümlələri hərfi, sonra isə Azərbaycan dilində düzgün tərcümə eləməyə çalışacağım. Voilà l'homme, odur adam, ki vous attend, hansı ki sizi gözləyir, longtemps, uzun müddət. Sizi uzun müddət gözləyən adam odur. Təbii ki, bu hansı ki söz ilə tərcümə olunanda bu düzgün tərcümə sayılmır dilimizdə. Düzgün tərcümə an, ən, təyin budaq cümləsində an, ən kimi tərcümə olunan versiya doğrudur. C'est moi, bu mənəm, j'ai fait, edib, tout ça, bütün bunları. C'est moi qui ai fait tout ça. Bu mənəm, hansı ki bütün bunları edib. Yəni, bütün bunları edən mənəm. L'employé, işçi, je parle, mən danışıram. Burada olacaq de ki. De ki, kimdən ki mən danışıram, travail mieux, daha yaxşı işləyir. Yəni, mən danışan işçi daha yaxşı işləyir. Deməli, biz nə öyrəndik? Ki əvəzliyini, kidən sonra adətən feil işlənir, yaxud vasitəsiz əvəzlik gələ bilər. Ki cümlədə mübtədanı əvəz elədi. Sualları hansı ki, hansılar ki. Maintenant, on passe à l'explication du pronom que. Le pronom que.
Kö əvəzliyi. Kö əvəzliyi deməli cümlədə vasitəsiz tamamlığı əvəz edir. Le pronom que remplace le complément d'objet direct. Ce sont les questions du pronom que. Bunlar que əvəzliyinin suallarıdır. Hansını ki, hansıları ki. Voyez les exemples. La langue, dil, nöqtənin əvvəlindəki cümlə üzrə sual veririk. Hansını ki, j'apprends, mən öyrənirəm, est très facile. Çox asandır. Deməli, nöqtənin yerinə yazacağıq. Que. La langue que j'apprends est très facile. Dil, hansını ki, mən öyrənirəm, çox asandır. Donc, mənim öyrəndiyim dil, mən öyrənən dil çox asandır. L'autre exemple, le collier, il m'a acheté, o mənə alıb, me plaît beaucoup, mənim çox xoşuma gəlir. Onun mənə aldığı kolye mənim çox xoşuma gəlir. Le collier, burada deməli ködən sonra sait və h-la başlayan söz gələrsə, könün e'si düşəcək. Ki bağlayıcısında bu baş vermir ki, ki'nin i'si düşmür. Ama ködən sonra sait h gələndə e düşür. Le collier qu'il m'a acheté, collier hansını ki o mənə alıb, me plaît beaucoup, mənim çox xoşuma gəlir. Onun mənə aldığı kolye mənim çox xoşuma gəlir. La fleur, gül, tu as choisi, sən seçmisən, est vraiment belle. Həqiqətən gözəldir. Burada bir faites attention, il y a une petite nuance, balaca bir nüans var. Deməli, que əvəzliyi olan cümlədə, təyin-müdal cümləsində, əgər cümlənin xəbəri passé composé yaxud plus que parfait zamanındadırsa, bu zaman ködən əvvəldəki isim əgər qadın cinsindədirsə, participe passé-nin axırına cəmdədirsə, participe passé-nin axırına s hərfi əlavə etmək lazımdır. Faites attention, dans cette phrase, le mot fleur est au féminin. C'est pourquoi il faut ajouter e à la fin du participe passé. Fleur sözü qadın cinsində olduğuna görə participe passé-nin sonuna e hərfi əlavə edirik. La fleur, gül, que tu as choisi, hansını ki sən seçmisən, est vraiment belle, həqiqətən gözəldir. Yəni, sən seçən gül həqiqətən gözəldir. Les chansons, mahnılar, on écoute, dinləyirik. Burada on əvəzliyi saitlə başlayıb deyənə, yenə könün e'si düşməlidir. Les chansons qu'on écoute ensemble, mahnılar, hansıları ki birgə dinləyirik, sont joli, qəşəngdir. Yəni, birgə dinlədiyimiz mahnılar çox qəşəngdir. Deməli, nöqtədən sonra burada fikir versəz, gəldi qeyri-müəyyən əvəzlik. Yəni, pronom əndefini. Əgər nöqtədən sonra pronom əndefini, yəni qeyri-müəyyən əvəzliklər, on, tout le monde, chacun, person və s. gələrsə, nöqtənin yerinə kö nisbət əvəzliyini qoymaq lazımdır. Digər nümunəyə baxaq. Les filmlər, tout le monde aime, hamı sevir, sont bon, yaxşıdır. Hamı, deməli, hansını ki hamı sevir. Les films que tout le monde aime, filmlər hansını ki hamı sevir, sont bon, yaxşıdır. Yəni, hamı sevən filmlər yaxşıdır, yaxşı olur. Les objets, əşyalar, vous cherchez, siz axtarırsınız. Yəni, sual veririk, əşyalar, hansıları ki siz axtarırsınız, hansıları ki, deməli nə olacaq? Nöqtənin yerində que vous cherchez, hansıları ki siz axtarırsınız, sont sur l'étagère, kitab rəfindədir. Siz axtaran əşyalar kitab rəfindədir. Və enfin, la dernière phrase, nəhayət sonunda cümlə, les fruits, meyvələr, papa avait acheté, ata almışdı, était bon, dadlı idi. Burada yenə diqqət etmək lazımdır. Cümlə plus que parfait zamanındadır. Dedik ki, passé composé və plus que parfait zamanında ködən əvvəldəki isimlə participe passé uzlaşmalıdır. Burada fruit, meyvələr sözü kişi cinsinin cəmində olduğuna görə participe passénin sonuna s hərfi əlavə edirik. Les fruits, meyvələr, hansıları ki ata almışdı, était bon, dadlı idilər. Ata alan meyvələr dadlı idilər.
Videomuzun birinci hissəsi başa çatdı. Mən bu hissədə sizə ki və kö əvəzliklər haqqında danışdım. Əgər kanala abunə deyilsinizsə, kanala abunə olub, videoları bəyəndinizsə, bəyəni düyməsinə basmağı unutmayın. İkinci hissədə görüşənədək. Au revoir.